Fasiləsiz işləməyə davam gətirə bilməyən cihazlar, nəticədə narazı qalan pasientlər, sterilizasiya zamanı itirilən çox dəyərli vaxt. Bu kimi problemlərə Iceberg K11 lazer epilyasiya cihazı ilə son qoyuruq. Iceberg K11 cihazı 755, 808 və 1064 nanometr dalğa uzunluqlarını dəstəkləyir. Bu da dermaya dərindən nüfuz edərək tük follikullarına birbaşa təsir etməyə imkan yaradır. Təhlükəsiz və ağrısız prosedur, güclü soyutma sistemi, fasiləsiz iş rejimi, kiçik nahiyələrdə epilyasiya proseduru etmək üçün xüsusi başlıq, tez zamanda effektiv nəticələr əldə etmək üçün zəmanət. Bunlar hamısı Iceberg K11 lazer epilyasiya cihazı ilə mümkündür. Neoprotect dezinfeksiya edici başlıq manipulanı 360 dərəcə dezinfeksiya edir və cəmi 5 dəqiqə ərzində bakteriyalar və virusların 99,99% məhv olur. Cihaz üzərində həmçinin tük və dəri analizatoru mövcuddur. Bu da prosedur sonrası dərini kontrol etməyə imkan verir. Iceberg K11 sadəcə cihaz deyil, etibarlılıq, keyfiyyət və qazancın zəmanətidir.